əzizlərim, sizə Mərdə Kənda Mir Mövsüm Ağa ziyarətgahının yaxınlığında olan Atlı Gözəl evi təqdim edirəm. Ev Leri Hürəl oğlumun, mənim dostum, çoxdan ki dostum bir bacı oğlumun evidir. 2 sotu yarım torpağın içində yerləşir. Bu evin zalıdır. Qonaq otağı. Bu bizim mətbəximiz. Həmişə iş düşdü. Qonaq qara olsun. Bacım da bizə çay dəmləyir. Gördüyünüz kimi çayında mısamız var. Bu birinci mərtəbə üçün sanuzel. Bu nənə ilə nəvə otağıdır. Mənim burada bacımdan nəvəsi qalır. Mənim dostum ustadır. Evi öz əlimdən keçib. Sadəcə olaraq biraz ehtiyac var. Allah hər kəsin fikrindən xeyir versin özünə planından. Bu bizim yataq otağımız. Bu ikinci yataq otağı. Buradan balkona çıxır. Bu isə ailə otağımızdır. İkinci mərtəbə üçün olunan sanuzeli biraz acı olub muxtarı. Biraz qapısı da yarım çıxışları var. Yəni onda qiymətdə yendirim eləyəcək ya da onun içində özümüz eləyik verəcək. Əzizlərim, dediyim kimi evin də torpağında küçəsi var. Qiyməti 105 min manat. Kim alsa Allah xeyrini versin.